Yaşad bəy Azərbaycan 30 bankından 22-si 2018-ci birinci rübünün yekun üzrə maliyyə göstəricisini açıqlayıblar. Müsahibəmizə oradan başlayaq ki, niyə bütün banklar maliyyə göstəricisini açıqlamırlar? Niyə bu ənənə hələ də bizdə formalaşmayıb? Ümumiyyətlə, bu bazarın infrastrukturundan asılı olan bir məsələdir. Əvvəlki dövrlərdə bazarlarda hesabatlığın zəif inkişaf etməsinin əsas səbəblərindən biri rəqabətin aşağı səviyyədə olması və eyni zamanda bu istiqamətdə regulyator funksiyasını həyata keçirən qurumların deyək ki, subyektiv yanaşmaları və s. bu kimi səbəblər olubdur və bu ənənə bu gündə çox təəssüf ki, davam etməkdədir və hətta bizim deyək ki, dövlətin kurasiyasında olan bankların da bəzi hallarda həm audit rəyləri ilə bağlı hesabatları və həmçinin digər maliyyə hesabatlarının deyək ki, normativlərdən dəfələrlə artıq yubandığını müşahidə etməli oluruq. Mən düşünürəm ki, hələlikdə yəni müəyyən edilmiş zaman tamam olmayıbdır. Böyük ehtimalla bu 8 bankdan bəziləri öz hesabatlarını açıqlayacaqlar. Amma bir məsələ deyək ki, məsələyə toxunmaq istəyərdim ki, əgər hər hansı bir bank keyfiyyətli xidmət təklif edərək müştərilər yanında öz reputasiyasını artırmaq və eyni zamanda rəqabətliliyini təmin etmək istəyirsə, ilk növbədə qurumun ortaya qoyacağı əsas fəaliyyətlərdən biri də məhz şəffaflığın təmin edilməsi, hesabatlığın vaxtında və eyni zamanda dəqiq, daha geniş deyək ki, strukturda vətəndaşa çatdırılmasıdır. Çünki məhz vətəndaş eyni zamanda biznes subyekti bankın hesabatları əsasında bankla əməkdaşlığı müəyyənləşdirir və bu istiqamətdə qərar verir. Xüsusilə də son bir neçə ildə artıq biz müşahidə edirik ki, insanlar bu kimi məsələlərə daha deyək ki, real yanaşmağa çalışırlar və daha ehtiyatlı yanaşmağa çalışırlar. Vətəndaş öz depozitini, biznes öz depozitini yerləşdirərkən deyək ki, bankların maliyyə hesabatlarına, bankların fəaliyyətinə diqqət edir və düşünürəm ki, bank əgər nə qədər erkən və zamanında öz hesabatlarını açıqlayırsa, bu onun növbəti dövrlərdə deyək ki, müştəri kontingentinin genişləndirilməsinə, eyni zamanda daha effektiv fəaliyyətinə müsbət təsir göstərir. Maliyyə göstəricilərini açıqlamış 22 bankda 18-i xalis mənfəətlə 4-cü zərərlə başa vurubdur. Ən çox xalis mənfəəti olan bankların sırasında birinci Azərbaycan Beynəlxalq Bankı gəlir. Bu bankın sağlamlaşma prosesinə çatdı mı? Dövlət hədə bu banka görə əziyyət çəkirmi? Beynəlxalq Bankı görə. Mən deməzdim ki, Beynəlxalq Bankın sağlamlaşdırılması prosesi Beynəlxalq Bankı yenidən qurduq desək daha yaxşı olar. Çünki demək olar ki, bütövlükdə bankın aktivləri dövlət tərəfindən alındı. Bu, deyək ki, xarici aktivlərin də 2017-ci il ərzində restrukturizasiyasının tamamlanması prosesi və bu borcların da dövlətin üzərinə ötürülməsi nəticəsində bankın elə bir ciddi hazırda problemi yoxdur. Bankın hazırda əsas problemi deyək ki, idarə etməklə bağlıdır. Çünki çox təəssüf ki, bank bu gün də hələ dövlət bankı olaraq qalır və dövlət bankı olduğu səbəbindən bu günə qədər bankın fəaliyyətində hansı nöqsanların ortaya çıxdığı və ictimai vəsaitlərin necə korrupsiyanın predmetinə çevrilməsi və necə səmərəsiz istiqamətlərə xərclənməsini biz müşahidə etdik və hazırda narahat edici əsas məqamlardan biri budur ki, demək olar ki, bütövlükdə Azərbaycan dövlətinə təxminən 14-15 milyarda başa gəlmiş bir struktur bu gündə dövlətin idarə etməsindədir. Bunun təcili şəkildə özəlləşdirilməsi yolu ilə növbəti dövrlərdə ortaya çıxa biləcək riskləri önləmək lazımdır. Hətta bu yaxınlarda da biz artıq yəni mətbuatdan da məlum olduğu kimi eşitdik ki, Beynəlxalq Bankın Gəncə filialının müdürü səviyyəsində hansı qeyri-rəsmi, qeyri-qanuni əməllərə, fəaliyyətlərə yer verilibdir və bu, mən düşünürəm ki, hələ Beynəlxalq Bankda bu kimi elementlər kifayət qədər çoxdur, amma indi deyək ki, hansısa işlərin üstü açılmayıbdır və hansısa işlər gələcəkdə məlum olacaqdır. Amma digər bir məsələyə də toxunmaq istəyərdim ki, yəni bu
bütün bunlarla birlikdə eyni zamanda Beynəlxalq Bank bu gün Azərbaycan bank sektorunda ən böyük bank olaraq qalır. Və məhz bu prizmadan yanaşsaq məsələyə, bankın mənfəət, əldə olunan mənfəətdə daha çox paya malik olması heç də bankın, deyək ki, çox ciddi və uğurlu strategiyasından irəli gələn bir məsələ deyil. Həm bazarda böyük paya malikdir, həmçinin dövlət maliyyəsinin idarə edilməsində əsas, deyək ki, institut hesab olunur. O baxımdan da dövlət müəssisələrinin vəsaitlərinin idarə edilməsi, hesablaşmalar və s. Yəni, Beynəlxalq Bankın sadəcə konvertasiya və komisyon gəlirləri kifayət edir ki, bank mənfəətlə fəaliyyət göstərsin. Əgər təbii ki, idarə edicilər öz fəaliyyətində nöqsanlara yol verməzlərsə. O ki, qaldı digər banklara, bankların zərərlə işləməsi məsələsinə. Bugün bank sektorunda problem qalmaqdadır. Bank sektorunun sağlamlaşdırılması ümumiyyətlə başa çatmayıbdır. Və bunun başa çatması ilə bağlı ciddi şübhələr vardır ki, il ərzində əslində strateji yol xəritələrində nəzərdə tutulub bu bank sektorunun sağlamlaşması tamamlansın. Amma hələlikdə əsas problemlərdən biri olan problemli kredit məsələsi ilə bağlı heç bir ciddi bir addım, ümumiyyətlə addım atılmayıb, hər hansı bir addım atılmayıbdır. Və müxtəlif müzakirələr aparılsa da, hətta parlamentdə bu məsələ gündəmə mütəmadi olaraq gətirilsə də rəsmi mövqe yoxdur ortada, həll yolu yoxdur ortada. Ona görə də bu çətinliklər bu gün belə davam etməkdədir. Banklar kredit verməkdən çəkinirlər. Bank sektorunun kredit portfeli ilə bağlı 2 aylıq nəticələr artıq istimailəşdirilibdir və 2 aylıq nəticələrdən məlum olur ki, kreditlərin verilməsi, yəni portfelin kiçilməsi prosesi 2018-ci ilin 2 ayında da davam edibdir. Yəni, təxminən 120 milyona yaxın bankların kredit portfeli kiçilibdir. Azərbaycan bank sektoru daha çox yəni sələmçi gəlir əldə edən strukturlardır. Yəni, bunlar daha çox pul satıb faizlə gəlir əldə edirdilər. Yəni, biz təxminən bir 2004-2014-cü illərə qədər bank sektorunun gəlirini, strukturunu deyək ki, təhlil etdi və məlum oldu ki, bankların əldə etdiyi gəlirlərin hər 100 manatından 74-75 manatı faiz gəliridir. Bugün banklar əgər kredit verə bilmirsə, gəlir, üstdə bir gəlir mənbəyindən məhrum olmuş vəziyyətə düşür. Və bundan başqa 2016-cı ildə, 2015-ci ilin demək olar ki, əvvəlindən etibarən 2016-cı ilin sonu və 2017-ci ilin əvvəllərinə qədər bank sektorunda ikinci əsas gəlir mənbəyi konvertasiya gəlirləri idi. Yəni, banklar çox ciddi marja var idi, valyutanın məzənnəsi dəyişkən idi, volatil çox kəskin şəkildə deyək ki, müşahidə olunurdu. Bu baxımdan da ciddi marja yaranmışdı konvertasiyada və bankların bir çoxu məhz bu istiqamətdə gəlir, böyük gəlirlər əldə edirdilər. Artıq 2017-ci ilin əvvəlindən etibarən deyək ki, valyuta bazarında müşahidə edilən o nisbi sabitlik bankları bu gəlirdən məhrum edibdir. Bu bir mənbədən də artıq banklar demək olar ki, gəlir mənbəyindən məhrum olublar və eyni zamanda problemli kreditlərin həccinin artması ilə bağlı bankların Mərkəzi Bankda müəyyən edilmiş normativlərə uyğun olaraq yerləşdirdiyi ehtiyatların həcmi də artır və bu da təbii ki, bank vəsaitlərinin dövriyyədən müəyyən qədər kənarlaşmasına, istifadəsiz olmasına və eyni zamanda yığım zərərinin artması nəticəsində ümumi bankın mənfəətlə fəaliyyətinə neqativ təsir göstərir. Yəni, bütövlükdə bu prizmadan yanaşsaq və eyni zamanda iqtisadiyyatın hazır ki, vəziyyəti və hələ də iqtisadiyyatın demək olar ki, kredit qaytarma qabiliyyətinin zəif olaraq qalması, iqtisadi subyektin mənfəət normasının aşağı olması səbəbindən kreditə ehtiyacının və yaxud da ki, krediti qaytara bilməsi ehtimalının aşağı olması məsələləri də yəni daha fundamental problemlər olaraq qalırlar ki, bu fonda düşünürəm ki, ciddi deyək ki, gəlirlərdən söhbət gedə bilməz. Amma buna baxmayaraq 2017-ci ilin, 18-ci ilin ilk 2 ayın ərzində ümumi ölkə üzrə bank sektorunun deyək ki, mənfəəti 141 milyon manata yaxın olub bu təxminən. Rəşad bəy, Azərbaycan Mərkəzi Bankın idarə heyəti sol dərəcəsinin aşağı indirilməsinə bağlı qərar verdi. Bu qərar nəyə dəyişəcək? Əslində, uçot dərəcəsi təbii ki, mərkəzi banklar üçün deyək ki, əsas alətlərdən biri hesab edilir. Yəni, mərkəzi banklar davamlı olaraq infliyasiya,
kredit, pul siyasətlərini, məzənnə siyasətlərini məhz uçot dərəcəsi kimi alətlərdən istifadə edərək idarə etməyə çalışırlar. Əksər hallarda uçot dərəcəsinin dəyişməsi pul kütləsi ilə əlaqələndirilir. Yəni, uçot dərəcəsi artırılırsa bu zaman pul satışı, yəni mərkəzləşdirilmiş kreditlərin qiyməti artır. Bu isə son nəticədə kredit bazarında faizləri yüksəldir və beləliklə də bahalı faizlərə biznesin tələbatı aşağı düşür və pul kütləsi kiçilir. Və azaldılması əks bir prosesin müşahidə olması, yəni ekspansiya pul kütləsinin genişlənməsinə gətirib çıxardır. Mərkəzi bank devalvasiyalardan sonra uçot dərəcəsini 5 dəfə artırmışdı, yəni 3%-dən 15%-ə qədər qaldırmışdı. Amma bir məsələ var ki, bugünkü reallıqda Mərkəzi bankın uçot dərəcəsinin bazarda funksionallığı və təsir imkanı demək olar ki, kifayət qədər məhdudlaşıb. Bank kredit vermək istəmir istənilən aldı, çünki verdiyi krediti geri ala bilmir. Bankın bugün izafi vəsaitləri var ki, Mərkəzi Bank keçirdiyi depozit hərraslarında 1 milyarddan artıq, 1 milyard 300 milyon, 1 milyard 400 milyon ətrafında bir pul çıxarılır ortaya. Yəni, bu izafi vəsaitlərdir. İzafi yığılıb, amma banklar bu vəsaitləri kredit olaraq yerləşdirə bilmir. Niyə? Çünki bir, son 3 ildə baş verənlər fonunda müştəri kütləsinin böyük əksəriyyəti problemli müştəriyə çevrilibdir. Və indiki halda bu müştərilər kredit üçün müraciət edə bilmir. Yəni, bir tərəfdən müştərilərin böyük bir qismi itirilibdir. İkinci bir tərəfdən biznesin mənfəət normasının aşağı düşməsi qiymətləndirmələr zamanı bir sıra hallarda o kredit tələb edənlərin deyək ki, geri qaytarma imkanının olmamasını göstərir. Və belə bir şəraitdə də bank təbii ki, kredit verməkdə maraqlı deyil. Yəni, risklər hələ də ən yüksək səviyyədə qalır. Buna görə də banklar kredit vermək istəmir. Bu, yəni Mərkəzi Bankın hansı uçot dərəcəsini tətbiq etməkdən asılı olmayaraq. Bir misalı deyim, məsələn, dedim ki, mən yəni 3 il bundan qabaq Azərbaycanda uçot dərəcəsi 3%-ə qədər azaldılmışdı. Biz yenə də ən yüksək faizli kreditləri müşahidə edirdik bazarda. Kredit faizləri yenə də 30% ətrafındaydı və 15%-ə qədər qalxdı bu deyək ki, uçot dərəcəsi nə dəyişdi? Yenə də biz bazarda təxminən 30% ətrafında bir deyək ki, kredit faizini, yəni kredit xərcini müşahidə edirik. Yəni bu uçot dərəcəsinin birbaşa nəyəsə təsir imkanı yoxdur. Sadəcə müəyyən siqnallardır. Deyək ki, bu siqnallardan biri də yozmaq olardı ki, yəni bir mənalı deyil, təbii ki, bu da element, kiçik elementlərdən biri kimi qiymətləndirmək olardı ki, Mərkəzi Bank hələlikdə yaxın dövr üçün Azərbaycanda ciddi bir deyək ki, risk hiss etmir, xüsusilə məzənnəyə və inflyasiya hədəflənən risk hiss etmədiyi üçün bu uçot dərəcəsinin aşağı salınmasından çəkinmir. Yəni, bunu belə bir qiymətləndirmə aparıb, yəni növbəti qısa müddətli dövrdə, yəni 3 ayda mı, 4 ayda mı uçot məzənnənin dəyişməyəcəyi və yaxud da məzənnədə ciddi deyək ki, risklərin olmayacağı bir fikrini, qənaətini formalaşdırmaq olar və eyni zamanda ikinci fikir kimi artıq deyək ki, nisbətən genişləndirici pul siyasətinin həyata keçirilməsi. Mərkəzi Bank ilin əvvəlində elan eləmişdi, özünün pul siyasəti istiqamətlərində elan eləmişdi ki, fiskal ekspansiya baxmayaraq, yəni büdcə xəstləri 2018-ci il üçün genişləndirilirdi, baxmayaraq Mərkəzi Bank deyək ki, mövcud çağırışlara uyğun olaraq sərt pul kredit siyasətini davam etdirəcək. Amma biz artıq burada müəyyən dəyişiklərin elementini görürük ki, il ərzində artıq son iki toplantıda Mərkəzi Bank uçot dərəcəsini aşağı salır. Bu isə nisbətən genişlənmiş pul siyasətinə doğru atılmış bir addımdır. Amma bu hansı yolda həyata keçirilməlidir? Qeyd etdiyim kimi, Mərkəzi Bank deyək ki, bu vəsaiti banklara yerləşdirməlidir və yaxud banklar bu vəsaiti Mərkəzi Bankdan tələb etməlidir. Nisbətən aşağı faizlə almalıdır və bazarda yerləşdirməlidir ki, banklar hətta öz pullarını yerləşdirmirsə, nə üçün Mərkəzi Bankdan vəsait cəlb etsin. Yəni, o baxımdan da hələ yəni, ciddi bir deyək ki, nə dəyişiklik olaraq, nə təsir gücü o kimin heç bir yəni, qiymətləndirmənin aparılması mənası yoxdur. Şəhbət, təşəkkür edirəm. Çox sağ olun. Ətrafa soru cavab edin. Sağ olun.